Bu videoda sizlərə Peyğəmbərin nəvəsi İmam Hüseynin Kərbalada necə qətl edilməsindən bəhs edəcəyik. Video keçmədən əvvəl kanala abunə olmağı xahiş edirik. Ayrıca kanalımızı sevir və doğru, tərəfsiz tarixi öyrətməkdə bizə kömək etmək istəyirsinizsə, aşağıda qeyd etdiyimiz yollarla bizə maddi dəstək ola bilərsiniz. Kərbala döyüşü 10 oktyabr 680-da, Hicri təqviminə görə Məhərrəm ayının 10-u və 61-ci ildə 2-ci Əməvi xəlifəsi Yezidin ordusu ilə İslam peyğəmbəri Məhəmmədin nəvəsi Hüseyn İbni Əli rəhbərliyindəki kiçik bir ordu arasında Kərbalada gerçəkləşmişdir. 656-da 3-cü İslam xəlifəsi Osmanın üsyançılar tərəfindən öldürülməsindən sonra xalq Məhəmməd peyğəmbərin əmisi oğlu və kürəkəni olan Əli ibn Əbu Talibi xəlifə seçdi. Lakin çox keçmədən Muaviyyə və peyğəmbərin bəzi səhabələri, həmçinin onun dul arvadı Ayşə xanım Əlinin xilafətinə qarşı üsyan etdilər. Bu hadisələr İslam aləmində ilk fitnəyə səbəb oldu. Əli ibn Əbu Talib 661-də bir sui-qəsd nəticəsində öldürüldüyündə ən böyük oğlu Həsən onun yerinə keçdi. Ancaq qısa müddət sonra daha çox qan tökülməsinin qarşısını almaq üçün Muaviyyə ilə bir sülh müqaviləsi imzaladı. Müqaviləyə görə Həsən, Muaviyyənin adil bir hökmdar olması və özündən sonra oğullarından birini vəliəhd elan etməməsi şərti ilə iqtidarı Muaviyyəyə verəcəkdi. Həzrət Həsənin 670-də ölümündən sonra kiçik qardaşı Hüseyn Məhəmməd peyğəmbərin də mənsub olduğu Bəni Haşim tayfasının rəhbəri oldu. Atasının Küfədəki dəstəkçiləri ona itaətlərini bildirsələr də, o, Muaviyyə həyatda olduğu müddətdə Həsən ilə Muaviyyə arasındakı sülhə sadiq qalacağını bildirdi. Kərbala hadisəsi Muaviyyənin oğlu Yezidin vəliəhd elan edilməsi səbəbi ilə meydana gəldi. 676-da Muaviyyə oğlu Yezidi özünə varis olaraq göstərdi və bu, Həsən ilə Muaviyyə arasındakı sülhün pozulması demək idi. Bu hadisə İslam aləmində bir çoxları tərəfindən müxalifətlə qarşılandı. Muaviyyə Şamda bir şura toplayaraq diplomatiya və rüşvət yolu ilə məqsədini qəbul etdirdi. Bu qərar Həzrət Hüseyn, Abdullah ibn Zübeyr, Abdullah ibn Ömər, Əbdurrahman ibn Əbu Bəkir kimi hörmətli İslam şəxsiyyətləri tərəfindən etirazla qarşılandı. Muaviyyə şəxsən Mədinəyə getdi və müxaliflərindən beyyət almaq üçün onlara təzyiq etdi. Bəzilərini ölümlə belə təhdid etdi, ancaq yenə də onu dəstəkləməyi rədd etdilər. Yezidin varis olaraq seçilməsi İslam hökumətini şura idarə etməsindən çıxarıb bir monarxiya çevirəcəkdi. Muaviyyə 680-da ölümündən əvvəl oğlu Yezidi Hüseyn və İbn Zübeyrin üsyan edə biləcəkləri barəsində xəbərdar etdi. Ayrıca Hüseynə qarşı diqqətli davranmasını, onun qanının tökülməməsini, əks halda bunun ağır nəticələrinin olacağını bildirmişdi. Yezid taxta çıxdığında Mədinə valisi Vəlidə güc yolu ilə belə olsa Hüseyn ibn Əli, İbn Zübeyr və Abdullah ibn Ömərdən beyyət almasını əmr etdi. Vəlid, Abdullah ibn Ömərin heç bir təhlükə yaratmadığı üçün üstünə düşmədi. Lakin digər ikisini görüşə çağırdı. Ancaq İbn Zübeyr Məkkəyə qaçdı. Hüseyn görüşə getsə də Yezidə beyyət etməyi rədd etdi və təzyiqlərə dözməyərək 680 ilin əvvəlində Məkkəyə getməyə məcbur oldu və sentyabr ayına qədər orada qaldı. Hüseyn atası və qardaşlarının xəlifəliyi dövründə paytaxt olan Küfədə böyük dəstəyə sahib idi. Küfəlilər birinci fitnə sırasında Əməvilər və müttəfiqlərinə qarşı döyüşmüşdülər. Həzrət Həsənin xəlifəlikdən çəkilməsindən narazı idilər və Əməvi idarəsinə şiddətlə qarşı çıxırdılar. Həzrət Hüseyn Məkkədə olarkən Küfədəki Əli tərəfdarlarından Əməvi idarəsindən narazı olduqlarını və üsyan etmək istədiklərini bildirən məktublar aldı. Hüseyndən Yezidə qarşı üsyana liderlik etməsini istəyirdilər. Həzrət Hüseyn hökmdarın Qurana görə hərəkət etməli olduğunu və onlara ədalətlə rəhbərlik edəcəyini söz verərək geri məktub yazdı və əmisi oğlu Müslim ibn Əqili Küfədəki vəziyyəti analiz etməsi üçün göndərdi. Müslim böyük dəstək gördü və Hüseynə vəziyyəti bildirən və Küfəyə gəlməsini söyləyən bir məktub yazdı. Yezid isə Küfə valisi Numanı zəiflikdə ittiham edərək vəzifədən aldı və yerinə Bəsrə valisi olan Ubeydullah ibn Ziyadı təyin etdi. İbn Ziyad rüşvət, hilə, təqiblər vasitəsilə Müslümün tərəfdarlarını dağıtmağı bacardı və nəticədə Müslüm öldürüldü. Həzrət Hüseynin Bəsrəyə göndərdiyi digər elçi də orada edam edildi. Həzrət Hüseyn isə Küfədəki siyasi vəziyyətin dəyişməsindən xəbəri yox idi və Məkkədən ayrılmağa qərar verdi. Abdullah ibn Abbas və Abdullah ibn Zübeyr Hüseynə İraqa getməməsini tövsiyə etdilər.
Harizə İbn Zübeyr ona Məkkədə qalıb Yezidə qarşı müxalifəti buradan idarə etməsini təklif etsə də, Hüseyn müqəddəs torpaqlarda qan tökülməsini istəmədiyini söyləyərək bunu rədd etdi. İmam Hüseyn 9 sentyabr 680-da 50-yə yaxın adamı və ailəsi ilə birlikdə Məkkədən ayrıldı və şimala doğru yeridi. Məkkə valisi Əmr ibn Səid Hüseynin arxasınca əmisi oğlu Cəfəri və adamlarını göndərərək Məkkəyə gəlməsini və burada onun təhlükəsizliyini təmin edəcəyini bildirsə də, Hüseyn geri dönməyi rədd edib yuxusunda babası Məhəmməd Peyğəmbərin ona nəticəsi nə olursa olsun irəliləməsini əmr etdiyini söylədi. Yoldaykən bir karvanla qarşılaşdıqda Müslüm İbn Əqilin edam edildiyini və Kufə xalqının üz döndərdiyini eşitdi. Daha sonra İraq sərhədinə çatdıqda Kufəyə gəlişini bildirmək üçün göndərdiyi elçisi Qeysin də ələ keçirilib edam edildiyini öyrəndi. Bundan sonra İmam Hüseyn tərəfdarlarına vəziyyəti bildirib ondan ayrılmalarını istədi. Yoldakən ona qatılanların bir çoxu ayrılarkən Məkkədən bəri onunla birlikdə olan dostları qalmağa qərar verdilər. İbn Ziyad isə Kufəyə gedən yollara birliklər yerləşdirmişdi. Hüseyn və tərəfdarları Kufənin cənubunda Qadisiyyəyə çatdıqlarında Hür İbn Yezid liderliyində təxminən 1000 nəfərlik bir ordu önlərini kəsdi. İmam Hüseyn onlara belə dedi: "Məktublarınız mənə gələnə qədər və elçiləriniz mənə gəlib bizə rəhbərlik edin deyənə qədər mən hərəkət etmədim. Lakin indi mən bura gəldikdə siz mənim qarşımı kəsmisiniz. Ya mənim yolumu açın, ya da mən geri qayıdacağam." Daha sonra Hürrün ordusunda olanlar da daxil olmaqla Kufəlilərdən gələn məktubları göstərdi. Hür İbn Yezid məktublarla heç bir əlaqəsinin olmadığını bildirdi və Hüseynin onunla İbn Ziyadın yanına getməli olduğunu söylədi. İmam Hüseyn bunu rədd etdi. Hür, İmam Hüseynin nə Kufəyə girməsinə, nə də Mədinəyə geri qayıtmasına icazə verməyəcəyini, ancaq istədiyi başqa bir yerə getməsinə azad olduğunu dedi. Yenə də ordusundan 4 nəfərin Hüseynə qatılmasına mane olmadı. Hüseynin karvanı Qadisiyyəyə doğru hərəkət etdi və Hür də onları təqib etdi. Neynəvəyə vardıqlarında Hür İbn Ziyaddan Hüseynin karvanını su olmayan bir yerdə dayandırması əmrini aldı. Hüseynin tərəfdarlarından biri Hürrə hücum etmələrini və o bölgədəki strateji Əl-Əkr kəndinə getmələrini tövsiyə etsələr də, İmam Hüseyn döyüşü başladan tərəf olmaq istəmədiyi üçün bunu rədd etdi. 2 oktyabr 680-da Məhərrəm ayının 2-sində İmam Hüseyn Kufənin 70 kilometr şimalındakı bir çölə Kərbalaya çatdı və burada ordugah qurdu. Ertəsi gün Ömər ibn Səd rəhbərliyində 4000 nəfərlik bir Kufə ordusu daha gəldi. Ömər ibn Səd Rey valisi təyin edilmişdi, amma daha sonra Hüseynin qarşısını alması üçün geri çağırılmışdı. Başlanğıcda Hüseynə qarşı döyüşmək istəmirdi, ancaq İbn Ziyadın onun valiliyini ləğv etmək barəsindəki hədəsindən sonra buna razılaşmalı oldu. Hüseynlə edilən müzakirələrin ardından İbn Səd Hüseynin geri qayıda biləcəyini İbn Ziyada məktub yazaraq bildirdi. Ancaq İbn Ziyad Hüseynin təslim olmalı olduğunu və onu məcbur etmək üçün Fərat çayına yolunu bağlamasını istədi. Ömər ibn Səd çayın ətrafına 500 atlı yerləşdirdi. Həzrət Hüseynin qardaşı Abbas və 50 nəfərlik bir dəstə çaya çatmaq üçün mübarizə aparsalar da, sadəcə 20 su torbası doldura bildilər. O gecə İmam Hüseyn ilə Ömər ibn Səd müzakirə aparmaq üçün görüşdülər. Hüseyn Ömər ibn Səddən geri qayıtmasına icazə verilməsini istədi. Məşhur rəvayətə görə İbn Səd bu təklifi İbn Ziyada göndərdikdə İbn Ziyad ilk öncə buna razılaşmışdı. Lakin daha sonra Şimr ibn Zülcöşən onu bu fikrindən daşındırdı. Şimr Hüseynin onun əlində olduğunu, əgər onu buraxsalar bunun zəiflik olacağını söylədi. Bundan sonra İbn Ziyad Şimri Hüseyndən beyyət alması, əgər rədd edərsə hücum edib öldürməsi üçün göndərdi. Üstəlik, İbn Sədin hücumu gerçəkləşdirməyə istəksiz olduğu halda idarəetməni Şimrə təhvil verilməsi əmri verildi. İbn Səd Şimri lənətləyib müzakirələri pozmağa çalışmaqda ittiham etsə də, nəticədə əmrləri yerinə yetirməyə məcbur oldu. Yezidin ordusu 9 oktyabr axşamı İmam Hüseynin ordugahına doğru irəlilədi. Hüseyn İbn Səddən düşünmək üçün sabaha qədər gözləməsini istədi. İbn Səd bunu qəbul etdi. Daha sonra Hüseyn ordugahdakı məşəlləri söndürdükdən sonra tərəfdarlarına düşmənin sadəcə onu istədiyini, istəyənlərin gecə qaranlığında getməkdə azad olduqlarını söylədi. Çox az insan İmam Hüseyni tərk etdi. Müdafiə hazırlıqları başladı. Çadırlar bir araya gətirildi və bir-birinə bağlandı. Arxaya bir xəndək qazıldı və hücum olunacağı təqdirdə yandırmaq üçün odunla dolduruldu.
Hüseyn və dostları daha sonra gecənin geri qalanını dua edərək keçirdilər. 10 oktyabr sabah namazından sonra hər iki tərəf döyüş vəziyyəti aldılar. Hüseyn ordusunun sağ qanadına Züheyr ibn Qeyni, sol qanadına isə Həbib ibn Məzahiri, sancaqdar olaraq isə qardaşı Abbası təyin etdi. Hüseynin tərəfdarları bir çox mənbəyə görə 32 atlı və 40 piyadadan ibarət idi. İbn Sədin ordusu isə toplam 4000 nəfər idi. İmam Hüseyn xəndəklərdəki odunları yandırmaq əmri verdi. Daha sonra düşmən tərəfə dönüb onlara babası Peyğəmbərin hədislərindən Küfə xalqının onu dəvət edib daha sonra tərk etdikləri üçün məzəmmət edən bir nitq söylədi və getməsinə icazə verilməsini istədi. Hüseynin nitqi o qədər güclü oldu ki, İbn Sədin ordusundan bir çoxu, həmçinin Hür də onun tərəfinə keçdi. Daha sonra Züheyr ibn Qeyn İbn Sədin ordusunu Hüseyni öldürməkdən çəkindirməyə çalışdı. Ancaq faydası olmadı. Bunu hər iki tərəfin təkbədək döyüşləri izlədi. Daha sonra Əmir ibn Həccac liderliyindəki Əməvilərin sağ qanadı Hüseynin ordusuna hücum etdi. Lakin geri püskürdüldü. Sol qanada rəhbərlik edən Şimir də hücuma keçdi. Amma hər iki tərəf də itki verdikdən sonra o da geri püskürtüldü. Hüseynin süvarilərinin atları oxlarla yaralandıqdan sonra atlardan enib piyada olaraq döyüşməyə başladılar. Əməvi ordusu Hüseynin qərargahına sadəcə irəlidən yaxınlaşa bildikləri üçün İbn Səd çadırların yandırılmasını əmr etdi. İmam Hüseyn və ailəsinin çadırı xaric bütün çadırlar yandırıldı. Şimir onu da yandırmaq istədi, amma öz yoldaşları ona mane oldular. Lakin bu plan baş tutmadı, əksinə Əməvilərin irəliləməsini ləngitdi. Günorta namazından sonra artıq Hüseynin dostlarının əksəriyyəti öldürülmüşdü. Bu vaxta qədər döyüşə qatılmamış Hüseynin ailəsindən şəxslər də döyüşə qatıldılar. İmam Hüseynin oğlu Ələkbər öldürüldü. Ardından qardaşı Abbas və əmsi oğulları öldürüldü. Hüseyn Südəmər körpəsi Əl-Əsğəri əlinə alıb onun üçün su istədikdə onu da bir oxla vuraraq öldürdülər. Əbəlfəz Abbas məşhur şiə alimi Şeyx Müfidə görə isə çaya su doldurmaq üçün getdiyində ətrafı sarılıb öldürülmüşdür. Küfəlilər Hüseyn tək qaldıqdan sonra ona hücum etməkdən çəkindilər. Ancaq o ağzından bir oxla vuruldu. Qanını ovucuna alıb göyə fırlatdı və çəkdiyi acıdan Allaha şikayət etdi. Daha sonra Malik ibn Nüseyr adında Küfəli ona yaxınlaşıb başına zərbə indirdi. Hüseyn qanayan başına sarğı sardı. İbn Nüseyr isə Hüseynin qanlı əbasını alıb geri çəkildi. İbn Səd çadırlara yaxınlaşdıqda bu sırada Hüseynin bacısı xanım Zeynəb ona göz yaşları ilə Əba Abdullah öldürülərkən sən durub izləyəcəksən, deyə şikayət etdi. İbn Sədin gözləri dolsa da heç bir şey etmədi. Hüseynin tək qaldığını görən Şimir bir dəstə adamı ilə ona yaxınlaşdı. Ancaq adamları onu öldürməyə hələ də istəksiz idilər və hər biri bunu başqasının boynuna atmaq istəyirdi. Daha sonra Şimir əsgərlərindən birinə "Anan vayına otursun, nəyi gözləyirsən, öldür onu" deyərək bağırdı. Əməvi əsgərləri daha sonra Hüseynə hücum çəkib onu əlindən və çiynindən yaraladılar. Hüseyn yerə düşdü və Sinan ibn Ənəs adlı birisi o həzrəti bıçaqlayıb daha sonra başını kəsdi. Hüseynin yanında ölənlərin 20-yə yaxını İmam Əlinin atası Əbu Talibin soyundan gəlirdi. Bunlara İmam Hüseynin 2 oğlu, 6 qardaşı, İmam Həsənin 3 oğlu, Cəfər-i Təyyar ibn Əbu Talibin 3 oğlu, Əqil ibn Əbu Talibin 3 oğlu və 3 nəvəsi daxil idi. Döyüşün ardından Hüseynin paltarları soyuldu. Ayaqqabıları, qılınc və digər əşyaları oğurlandı. Qadınların zinət əşyaları talan edildi. Şimir xəstəliyi səbəbilə döyüşə qatılmayan Hüseynin həyatda qalan tək oğlu Əli Zeynəlabidini də öldürmək istədi. Ancaq İbn Səd tərəfindən qarşısı alındı. Hüseynin bədənində 60-dan çox yara izi var idi. Daha sonra nəşi İbn Ziyadın əvvəlcədən təlimat verdiyi kimi atların ayaqları altında çeynəndi. Digər cəsədlərin də hamısının başı kəsilmişdi. İbn Sədin ordusunda isə döyüş meydanından ayrılmadan bastırılan 88 ölü var idi. Əməvi ordusu oradan ayrıldıqdan sonra yaxınlıqdakı Qədiriyyə kəndindən Bəni Əsəd qəbiləsinin üzvləri Hüseyn və dostlarının başsız bədənlərini dəfn etdilər. Hüseynin ailəsi ölənlərin başları ilə birlikdə İbn Ziyada, oradan sonra isə Şama, Yezidin sarayına göndərildi. Qərbli şərqşünaslara görə Yezid qadınlara və Əli Zeynəlabidinə qarşı xoş rəftar göstərdi.
Hüseyni öldürdüyü üçün İbn Ziyada lənət oxuyub, özü orada olsaydı onu bağışlayacağını dedi. Lakin bu böyük ehtimalla Peyğəmbər nəvəsinin qətlinin öz boynundan atmaq cəhdi idi. Bir neçə gün sonra Kərbalada talan edilən əşyalar üçün təzminat ödəndi və əsirlər Mədinəyə geri göndərildilər. Yezidin ölümündən sonra Kufədəki Əli tərəfdarları Süleyman ibn Surət və Muxtar rəhbərliyində 2 dəfə üsyan etdilər. İlki uğursuz olsa da, Muxtarın üsyanı zamanı İmam Hüseynin qatilləri öldürülərək onlardan qisas alındı. Əgər Muxtarın üsyanı haqqında video üçün çox istək gəlsə, bu haqda da sizlər üçün video hazırlanacaq. Videonu izlədiyiniz üçün sizlərə təşəkkür edirik. Videonu bəyənib kanalımıza abunə olaraq bizə dəstək ola bilərsiniz. Dəyərli fikirlərinizlə şərhlərdə bizimlə bölüşməyi unutmayın. Ayrıca kanalımızı sevir və doğru, tərəfsiz tarixi öyrətməkdə bizə kömək etmək istəyirsinizsə, aşağıda qeyd etdiyimiz yollarla bizə maddi dəstək ola bilərsiniz.